Deyir ki, keçmişdə bizim ziyalıların cibi boş, amma başları doluymuş. Amma indiki bəzi ziyalılara fikir versək görərik ki, başları boş, cibləri isə doludur. Salamlayıram hər biriniz əzizən vətənlər. Bu videoda çalışacağım ki, bu ziyalı adlandırdığımız təbəqəni bir ürəkdən sirkəliyim. Nə bilmək olar, bəlkə bəziləri oyandılar. Sizlərdən sadəcə xahiş edirəm ki, imkan dairəsində bu videonu sona qədər izləyəsiniz, bəyənib, paylaşasınız. Təşəkkür edirəm. Əzizən vətənlər, bir neçə gün öncə Rusiya Federasiyasının baş naziri Mikhail Mishustin bəzi elm, incəsənət adamlarına orden və medallar paylayırdı və sıra gəlib çatdı Maria Shushkina adlandırılan bir aktrisaya. Mishustin onun sinəsinə ordeni astı və xanım keçdi mikrofon önünə və dedi: "Təşəkkür edirəm. Siz bu ordeni mənə vətənə xidmətlərimə görə vermişsiniz və mən bunu sinəmdə fəxrlə daşımaq üçün vətəndə baş verən həqiqətləri danışmalıyam. Həqiqətlər isə ondan ibarətdir ki, mənim millətimi bəladadır. Mən incə sənəti təmsil edirəm. Amma mədəniyyətsizlik virusu tünxan edir. İndi dəbdə koronavirusdur. Düzdür, dediyim virus öldürücü deyil, amma ondan da bətərdir. Nəsilləri məhv edir. Bu isə yol verilməzdir. Bir millətin ki, milli mənəvi dəyərləri yoxdursa, o dövlət məhv olub gedəcək. Sivilizasiyalar, imperiyalar olub ki, belə məhv olub gedib. Və biz bunun qarşısını almalıyıq. Biz buna qarşı çıxmalıyıq. Siz təsəvvürünüzə getirin ki, sanki bizim millətimiz deqradasiyaya uğrayır. İnsanların üzərində eksperiment aparılır. İnsanlar bir-birinə düşmən kesilir, bir-birinə nifrət edirlər. Kimsə oturub bunu müşahidə edir. Çinlilərin hərbi sxemi var. Bir müdrik meymun oturur dağın başında və aşağıda iki nəhəng aslanın bir-birini necə parçaladığını sahibcə müşahidə edir. Bu, ona bənziyir. Hal-hazırda dünyada müharibələr artilleriyayla, puşqalarla aparılmır. Bunun üçün mətbuat vasitələri var. Biz görürük ki, bizim elmimizdir, incə sənətimizdir, tibbimizdir, məhv olub gedir. Bunu isə bilə-bilə edirlər. Bu isə insanlığa qarşı bir diversiyadır. Biz bunu əgər müşahidə ediriksə, bu özdə insanlığa qarşı bir cinayətdir. Bu mənim qəlbimin fəryadıdır. Bu bir sosdur, həyəcan siqnalıdır. Bəli, bunu Maria Shushkina deyir. Gəlin, indi baxaq bizim ziyalılarımıza. Bir neçə il öncə İlham Əliyev bəzi incəsənət xadimlərini yığmışdı. Biri dedi, mənim evim yoxdur. Digəri dedi, maaş azalırıq. O birisi teatrından danışdı. Hər kəsən öz problemlərini prezidentə dedi. Bir dənə düzdür, Bəhram Bağırzadə, adamın Allahı var, dedi ki, Hacı Zeynalabdin Tağıyevə heykəl qoyulmalıdır. Və sonda Zeynəb Xanlarova nə etdi? Dedi, dayandırın, nə danışırsınız, hər şey gözəldir. Amma bir neçə il öncə nə demişdi? Demişdi, mən İstanbulda gezəndə məni ağlamaq tutdu. Çünki gördüm ki, ali savadlı bir müəllimimiz İstanbulda şabalıt satır. Nə oldu bəs? Niyə? Haradadır? O gözəl binalar tikdirib bir-iki dənə İlham Əliyev qonaqlar üçün. Onları görüb elə bilirsiniz ki, hər şey əladır. Özdə, xahiş edirəm, öz arşivuzla ölçməyəsiniz. Budur bizim ziyalılarımız. Maria Shushkinanın dediyi bütün şeylər Azərbaycanda hal-hazırda baş verir. Elmdir, təhsildir, tip sahəsidir. Demək olar ki, bütün sahələr bərbat gündədir. Hər yerdə rüşvət korrupsiya var. Uçurma gedirik. Bunun qarşısını kim almalıdır? Əlbəttə ki, tarixən belə olub ki, belə bir hallarda ziyalılar lokomotiv rolunu oynayıb öndə getməlidir. Xalq da onlara dəstək olaraq bir kütlə kimi onların arxasında gedib onlara dəstək olmalıdır. Amma ziyalılarımız qaçıb gizlənib xalqın dalında. Öz mənafiələrini güdürlər, öz ciblərini güdürlər. Bu, havaxta kimi davam eləyəcək. Bizim mərd, iqid,
sadə vətəndaşların övladları getdi, torpaqlarımızı işğaldan azad elədi. Budur bizim əsil vətəndaşlarımız. Siz də bir dillənin də, Sokrat demişkən deyir, dinlənin ki sizi görək də. Niyə səsinizi çıxartmırsınız? Mən sadə bir vətəndaş olaraq bilirəm ki, əgər bir milləti məhv etmək lazımdırsa, onun ziyalılarını məhv etmək lazımdır. Sizi daha məhv edib də, pulla, hər şeyini alıb da. Bir dillənin də, dillənin ki, ay İlham, sən nə edirsən? Niyə bu milləti uçuruma aparırsan? Hər kəsən öz sahəsində qalxsın, desin ki, bəsdir İlham Əliyev. Aysel Əlizadə gənc yazardı, amma deyir ki, İlham Əliyevə ümid yoxdur. Əlbəttə ümid yoxdur. 20 ildə bu ancaq milləti dağıdıb, söküb, məhz islahat aparır. Başqa islahat aparır bu. Bəsdirində, dinlənində, nə vaxta kimi ağzınıza su alıb oturacaqsınız? Nə vaxta kimi yalnız Maya Xata İskraya deyib özünüzü düşünəcəksiniz? Bu millətə də bir gün ağlayasınız. Bir milləti də düşünəsiniz. Cəsarətiniz satmır, hündəriniz satmır. Onunla məhv olub gedəcək. Ha vaxta kimi bu davam edəcək. Görün, nə günə gəlib çatmışıq ki, haqqı deyən adamlara bu ziyalılardır, bəzi bizim trollardır, vətəndaşlarımızdır, nifrət edirlər. Haqqı deyən adama nifrət edərlər. Bles Pascal deyirdi ki, nə qədər vətəndaş öz hüquqlarını, öz haqlarını bilsə, bir o qədər bəlalardan uzaq olarlar. Gözəl bir söz var, deyirlər ki, savadsız insanları idarə etmək çox asandır. Axı bizim millətin ziyalıları var, savadlıları var. Niyə dillənmirlər? Deyirlər ki, filankəslər orada söhüş söhür. Faina Ranevskanın bir gözəl sözü var. Deyir, söyüş söyən yaxşı adam mənim üçün yaxşıdır. Nəinki sakit, savadlı bir əclaf. Nə olsun ki, savadsızsız, nə olsun ki, ziyalısız. Amma səsinizi ki, çıxartmırsız. Səsinizi ki, çıxartmırsız. Nəyə lazımsız? Dinlənin. Dinlənin bu xalqın naminə, qalxın ayağa. Hərə bir tərəfdən bir video yayıb, yazıb yaysa, İlham Əliyevə çatacaq, çatacaq ki, o bu neçə illərdir milləti deqardasiya aparıb, milləti məhv edir. Bəstirində dayı. Nə qədər olar axı? Neysə, hər birinizə təşəkkür edirəm əzizən vətənlər. Sağ olun, var olun.